Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabirliyindəki Sosial Xidmətlər Agentliyinin mətbuat katibi Murad Həşimov Qış Parkının keçidlərindən birində gecəliyən qadınla bağlı məlumat yayıb. Yeni Avaz.com xəbər verir ki, agentlik rəsmisi 1985-ci il təvəllüdlü Elmira adlı xanım barəsində məlumat əldə edilən andan Sosial Xidmətlər Agentliyinin əməkdaşlarının onun sığınacağa cəlbi üçün səfərbər olduqlarını bildirib. Təəssüf ki, ilk cəhdlərdə sığınacağa gəlməsi barədə təklifimizi müxtəlif şəxsi səbəblərlə geri çevirdi. Ardından Elmiranın küçədə gecələməməsi üçün növbəti cəhdimiz onun ilk mərhələdə tibbi problemlərinin həlli üçün adiyyatik tibb müəssisəsinə göndərilməsi ilə nəticələndi. Həşimovun sözlərinə görə müalicədən sonra Elmiranın sığınacağa gəlməsi üçün çalışacaqlar. Qapımız hər zaman açıqdır. Orada qaldığı müddətdə isə onun digər sosial ehtiyaclarının həlli üçün çalışacaq və iş imkanlarını araşdıracaq.